Moskva Rusiyanın Ermənistanla Azərbaycan arasında münasibətləri normallaşdırmaq səylərinə zidd olmayan, onları təkrarlamayan və ya xəyal gətirməyən istənilən təşəbbüsləri alqışdır. Bunu Rusiya xarici işlər nazirinin rəsmisi Mariya Zaharova deyib. Digər tərəfdən Fransa'nın bu sahədəki fəaliyyəti həmya məlumdur. Belə vasitəçilik səyləri çərçivəsində münaqişənin hər iki tərəfinin, həm Ermənistanın, həm də Azərbaycanın mövqeyini nəzərə almaq lazımdır, Zaharova bildirib.